Artıq çoxhədillərin toplanması, çıxılması, vurulması və vurğulara ayrılması barədə məlumatımız var. Bu videoda çoxhədilləri necə bölməli olduğumuzu öyrənəcəyik. Məsələn, deyək ki, belə bir çoxhədilimiz var: x-in kvadratı + 3x + 2. Bu çoxhədili x^1-ə bölmək istəyirik. Videonu dayandırıb qisməti tapmağa çalışın. x+1-i nəyə vurmalıyıq ki, hasil x-nin kvadratı+3x+2-yə bərabər olsun? Bunu x-nin kvadratı+3x+2-ni vuruqlara ayıraraq tapa bilərik. Hansı ki, 2 ədədi toplayanda 3 vuranda isə 2 edir. Ağlımıza gələn ədədlər 2 və 1-dir. Odur ki, x-in kvadratı + 3x + 2-ni x^2 * x^1 kimi yaza bilərik. Bütün bunlar böl x^1. x^2 * x^1-i x^1-ə bölsək, yerdə sadəcə x^2 qalacaq. Bu bərabərdir x^2. Riyazi olaraq daha dəqiq olmaq üçün bunun x -1-ə bərabər olmadıqca düzgün olduğunu yaza bilərik. Çünki x bu yaxud bu ifadədə 1-ə bərabər olsa, məxrəc 0 olacaq. Bilirik ki, məxrəc də 0 ola bilməz. Deməli, x -1 olmadığı müddətdə bu ifadə x^2-ə bərabər olacaq. Çünki bu ifadə x^2 * x^1-ə bərabərdir. Çoxhədlilərin bölünməsinə aid bir neçə misal həll etsək, görərik ki, hər misalı çoxhədlilərdən birinə vuruqlara ayıraraq həll edə bilmərik. Bu yerdə çoxhədillərin budaqlı bölməsindən istifadə edəcəyik. Çoxhədillərin budaqlı bölməsi bu 3-cü yaxud 4-cü sinifdə öyrəndiyiniz budaqlı bölməyə oxşardır. Sadəcə burada ədədlərin yerində çoxhədillər var. Mən indi bunu həll edəcəm. Növbəti videolarda bu mövzu barədə daha detallı danışarıq. Ən yüksək dərəcəsi olan həddə baxırıq. Bunun dərəcəsi 1. Bunun dərəcəsi 2'dir. X'in kvadratının içinde neçə X var? X ne X var? Odur ki, X'i birinci dərəcə sütunda yazırıq. Sonra X'i X üstte gel 1'a vururuq. X vur X bərabərdir X'in kvadratı. X vur 1 bərabərdir x. İndi bunu bundan çıxırıq. Artıq ibtidai sinifdə öyrəndiyiniz budaqlı bölmək ilə olan oxşarlığı görə bilirsiniz. Bunlar islah olunur. 3x - x = 2x. Bu 2-ni aşağı gətiririk. Oldu 2x + 2. İndi görək 2x-in içində neçə x var? 2 ədəd x var. Odur ki, üstəgəl 2 yazırıq. 2 * x + 1. 2 * x = 2x. 2*1=2. Bunları çıxırıb və yerdə heç nə qalmır. 2-2 = 0. 2x-2x = 2x 0. Bu bölmədə qismət tam oldu. x+2 bu da burada aldığımız cavabla eynidir. Növbəti videolarda elə çoxhədilləri bir-birinə böləcəyik ki, qismət tam olmayacaq. Məsələn, x-in kvadratı+3x+2-yə 1 əlavə etsək, x-in kvadratı+3x+3 alınır. Bunu x+1-ə bölsək, qismət tam olmayacaq. Hər iki yolla yoxlaya bilərsiniz. Bunu bu cürdə edə bilərik. Bilirik ki, x-in kvadratı + 3x + 2 vurqlara ayrılır. İndi bunu x-in kvadratı + 3x + 2 üstdə 1 kimi yaza bilərik. Bunu da x üstdə 1-ə bölürük. Bunu da x-in kvadratı + 3x + 2 / x + 1 / x + 1 kimi yaza bilərik. Artıq bilirik ki, x - 1-ə bərabər olmadığı müddətdə soldakı ifadə x^2-ə bərabər olacaq. Bu x^2-ə bərabər olacaq. Burada da 1/x+1 qalır. Bu barədə daha detallı növbəti videolarda danışacağıq. Bu qalığın mənasının və onun sürətinin hissəsinin vuruqlara ayrılmadan necə tapacağımızı öyrənəcəyik. Çoxhədlilərin budaqlı bölməsi ilə etsək, bölmənin sonunda qalığın qaldığını görəcəyik. Bu nümunələri növbəti videolarda görəcəyik.